sevilən müğənni Şəbnəm Tovuzlu telefon xəttindədir. Alo. Alo, hər vaxtınız xeyir Şəbnəm xanım, necəsiniz? Necəsiniz? Buyurun. Salamlayıram. Şirka xanım salamlayıram. Nefes xanım hamını öpürəm. Nurayla oğladır. Nurayla salamlayıram. Mikrofon ver, ay oğul. Mikrofon ver, ay bala. Nurayla xanıma, Nurayla xanıma ver. Aha. Nurayla 3 il olar, hər Nurayla? Bəlkə də 4 il olar. Nurayla'ya. Ay kişi, birinci xanıma. Ay sağ olun. 3 il, 4 il olar, hər Nurayla xanımımızı tanıyıram. Hər vaxtınız xeyir olsun, bəli Şəbnəm xanım. Gözəl bacım, canım mənim. Mən hər zaman, mən heç vaxt bilirsən ki, səni heç vaxt, yəni, uzatdığın əli geri çevirməmişəm. Sən belə çıxıb ağlayanda, belə bir şeylər eləyəndə, mən bəzən pis oluram. Çünki nə olub, mən gücüm çatan qədər bu 4 ildə hər zaman sənin hər dəfə yanında olmuşam. Olmağa da Allah köməyiniz olsun, hər zaman olmuşuz, bəli. Doğrudur, hər zaman yanında. Mən tam olaraq verilişə baxmadım əvvəldən Elgiz bəy, ona görə tam bilmirəm nədir yenə məsələ. Yığdım, görürəm ki, məsəl üçün orada, yəni nəfəs də bildiyim qədər, nəfəs də yetim qızdır, o da əziyyətlə gəlib bu yerə, əziyyət çəkib, mən bir sənəd adamı kimi nəfəsi çox istəmişəm, az çox öz desin, ona da yəni gücüm çatan qədər istəmişəm, onun bu yerdə olmağını mən həmişə sevdirəm. Öpürəm, çox sağ ol. Az çox dəstəyin keçibsə, nə xoşmayın. Təşəkkür edirəm. Amma Nuraniyə mən bilmirəm, indi Nuraniyə nə lazımdır, nə üçün çıxıb ora, niyə, onu bilmək istəyirəm. Nurani heç nə deyir, Türkiyədə əməliyyat olunmaq istəyirəm. Burada həkim var bizdə, biz ona müraciət eləmişdik, qəbul eləmişdik, diaqnoz da qoyuldu. Çox deyir, da yaxşı həkimdir. Deyir, mən Türkiyədə istəyirəm, deyir, Şəbnəm Tovuzlu ödəsin pulları, hə də. Gedim məndə müalicə oldu. Şəbnəm Tovuzlu hər ay maşallah. Ev, ben her şeyimle sen küçük çatan kadar niye yapar ki? Ya az olsun eğer ama destek kim olur çok sağ olsun. Deyir, yaxşılıq eləyib, axıra kim eləsin də, deyir. Bir neçə ildə eləyib, deyir, indi də əməliyyat olun. Hə, əməliyyat olunmam. Mən deyir, xilas eləsin. Mən, Elgiz bəy, mən bilirsən, mən ya çox insan, amma mənim də biraz, mənə də dəstək lazımdır da, ki, mən edəndən sonra biraz dəstək də siz tərəfdən də olsun ki... Problem yoxdur. Problem yoxdur. Necə istəyirsən, biz belə nətər deyirlər, dəstək olaq, amma hər halda maşallah. İndi gündəmdə olan müğənnisən, mən bilirəm ki, sənə təkliflər çox olur, göz dəyməsin, maşallah, maşallah. Çox sağ olun, valla. Valla, nə deyim, Şəbnəm, biz yəni... Az çox bacardığımızı edirik, amma çox yəni, təşəkkürlər. Ki, əməliyyatı onun, mən əməliyyat olmasını bilmirdim, sadəcə bilirdim ki, biraz ayağa durmağında zəifçilik, biraz dərmanlarda, həmən müayinələri, müalicələri etsin də yəqin ki, buradan. Təxminən 20-25 min civarında buna pul, ən daha uzağa, 20-20, ondan oyan olmaz. Həkim özü nə deyir bəs, həkim... Bizim həkim istəmir, Azərbaycanda istəmir, Türkiyədə, on, demək, skalyoz xəstəliyindən əməliyyat edən həkim var idi, o Türkiyədə yaşayır, Türkiyədə fəaliyyət göstərir, o vaxt biz onu internet üzərindən tapmışdıq, mənim yadıma gəlir. Yaxşı mütəxəssisdir, sözüm yox, çox yaxşı. Siz bu qıza çox köməklikləri eləmişsiniz. Elgiz, sən o qızı ancaq himayəyə götürmüşsən, ona köməklikləri eləmişsən. Bir, ikincisi ki, o istəmir, o istəməklə deyir, Rövşən həkim. Çox yaxşı. Şəbnəm xanım, çox sağ olun ki, siz həmişə dəstək olursunuz, belə necə deyimi, ehtiyacı olanlara. Bir də demək istəyirəm, Rövşən həkim həddindən artıq savadlı, həddindən artıq çətin cərrahiyyə işləri aparan bir həkimdir. İndi bu qızın, biz burada oturub bunun nazlinlə oynamayacaq ki, sən ya Türkiyəyə get, ya burada əlavə. İnsanın ehtiyacı varsa eləməlidir də burada cərrahiyyə əməliyyatı. Deməli, yoxdur ehtiyacı. Başqa şey maraqlandır onu. Nurayla yarımcı qoyur. Nurayla xanım, 2 il bundan qabaq hansı klinikaydı? Mən gənclikdə apardım səni. Hə, reklam olmaz da, adı çıxmır. Reklam, hə, bir klinika yapar. Şəbnəm xanım. Deyirəm, eybi yox, onda belə, Şəbnəm, gələrsən də, gələrsən burada danışarıq. Çoxdan darıxmışam mən də sənin üçün, inşallah, oturarıq. İnşallah, inşallah. Bir müzakirə eləyərik, yürəyim. Çox təşəkkür edirəm, zənginə görə. Sağ olun, mənsin. Çox sağ olun, canım mənim. Çox təşəkkürlər, var olasan.